Yağından plonka atmasan bunun üstünde dair bilmirəm, bu oradan keçəcək yoxsa keçməyəcək. Əslində bala bunu mən maşına bir şey olsun deyə atmamışam. Mən maşının üstündən su damır. O tərəfdən su damırdı ya. Atmışam onun üstünə. Su damıb içərisini pisliyinə qoymasın. Baba narahat olma. Məncə qabaqdan keçər yəni bu maşın. O vaxtda sən buradan keçilmişdin. Düzdür. Bura indi bu səfər çox palçıqdır. Görürsən hər tərəf su, palçıq. Ay da ilişmə, ilişmə, ilişmə. Baba maşın qaldı yerində. Nağaraq biz. Maşın inanmıram burdan tərəfə çıxsın. Yox ay bala maşın ilişdi burada. Mənə deyən var idi bu maşını çıxart çölə. Sən qaldıq burada. Nə qaracaq abi? Baba narahat olma, düşəcəm arxadan itələyəcəm, sən də yavaş-yavaş sür. Ay, qar da qoyub yerə, hava da yaman soyuyub, buz bağlayıb bütün yollar. Bizim evimizin yanında da bir dənə salamat ev yoxdur. Evin də qapısını nə vaxtdan düzəldə bilmirəm. Soyuq girir evin içərisinə. Ay bala, gəl gir içəri, soyuq olacaq sənə də. Özüm də xəstələnmişəm yaman. Evin pəncərəsi də bir pəncərəsi də yoxdur burada. Külək girir bütün gün içəriyə. Yeməyə də heç sən yoxdur evin içərisində. Belə şey olar ha. Hə baba, hə. Gələcəm də indi. Bu qoy biraz kartopu oynayım burada. Bu da imkan vermir. Qocaldıqca lap imkan vermir çölə çıxım biraz oyun oynayım. Buna bax, keçən dəfə burdan maşınla nətər getdilərsə, palçıq olub buralar. Gərək arada deyim babam 01-i çıxartsın buralarda biraz gəzsin. Ay bala, sənlə deyil hə mə. Nə qarsan burada? Bu palçıq zadına gəzir buralarda. Sənə deyirəm ki, mən də xəstələnmişəm. Ölürəm burada. Buna bax, gör nə var. Qarı zadı burada. Aləm qatıb bir-birinə. Ged içəri bir stakan çay iç, birazdan gedəcək kənd tərəfə. Gedək kəndin mərkəzindən görək ərzaqdan zaddan nə ala bilirik. 5-3 manat onsuz da pulumuz var. Gedək yeməyə bir şey ala bilsək. O da ki maşınımız burdan keçsə bizim. Gör nətər yollardır. Su zad bağlayıb, buz bağlayıb, nə bilim. Palçıq olub buralar. Maşınımız burdan keçsə maşını götürüb gedib yavaş-yavaş kənddən yeməyə bir şey alıb gətirərik. Bir də ki salafan zad tapaq marketdən zaddan. Buralar zadları qəşəng bir dənə salafanlayaq. O da alındıra bilsək, içəriyə soyuq girməsin. Bu da bax qapının bir tərəfi də işləmir burada. Hə baba, qapımızın biri işləmir onsuz da. Amma yaxşı artırman qapısı deyil, fikir versən, o bir qapıdan içəriyə soyuq girmir. Amma hər ehtimala qarşı bunu düzəltmək lazımdır ki, gecə vaxtı baxmada soyuq olur. Mənim canavardan zaddan gəlib girər oraya ki, bəs soyuqdur deyə. İstəyə də yatarlar, sonra çıxanda aləm deyər bir-birinə. Neysə, deyirsən, neysən gedək kənd tərəfə, nə bilim, ərzaq alaq, yeməyə bir şey alaq. Birinci növbədə bizim pulumuz yox. İkinci növbədə də ki, bəs bu maşın inanmıram, oradan geçsin. Üstə də bunun plonkanı atmışsan, bir tərəfi yoxdur onsuz da maşının. Yanından plonkanı atmışsan, bunun üstündə dair bilmirəm, bu oradan keçəcək yoxsa keçməyəcək. Ay bala, o maşın 39 ildir məndədir. Yəni bu maşının gördüyü əzab, əziyyəti heç sən görməmsən indiyənə qədər. Ona görə bala, elə demə. Bu maşın yəni hər şeyə dözür. Buna bax, nə olsun bunun üstündə plonka atmışam. İndi atmışam ki, qar zad qoyub üstünə qoymasın da bunu. Əslində bala, bunu mən maşına bir şey olsun deyə atmamışam. Mən maşının üstündən su damır. O tərəfdən su damırdı ya. Atmışam onun üstünə, su damıb içərisini üstünə qoymasın. Nəysə, çayı ged iç gəl ya da çay içmə. Otur maşına, gedək kənddə görək nə var, nə yox, alıb gətirək. Bu vaxtda onsuz da inanmıram oralarda bir şey olsun. Hava qarlıdı, buz zad bağlayıb heç kəndə ərzaq zad gəlib yoxsa gəlib eləmir, dəqiq bilmirəm. Otur maşına bala, otur. Yaxşı baba. Görüm burada nətər oturacam mən içəriyə. Oturum burada. Görəsən sürə biləcək bu maşını. Bir dənə babam qalıb məndə, başqa heç nəyim yoxdur. Bizimdəki qonşumuz adımız yoxdur, gördüyünüz kimi. Yəni qonşumuz adımız yoxdur. Bir dənə evdir, o da ki babamın arası yarım əsri evdir demək olar ki bu. Taxtadan tikilən evdir, o vaxtdan qalıb burada. O vaxtı görə qabaqcadan fikirləşib tikiblər ki burada görə bunun ətrafında kəncəd olacaq. Heç kim də gəlib buralarda ev almayıb. Elə bizim ev qalıb burada. Başqa da heç kim yoxdur. Nəysə oturum mən maşına, babam özü yavaş-yavaş sürəcək. Ha bala, oturdunsa mən də oturum. O görəsən sürə biləcəm bu maşını. Nə vaxtdandır maşına da oturub eləmirəm. Olan qalan biraz benzinimiz var orada. Xotda görək. Xotda. Xotdanır bu maşın. Soyuq olmağına fikir verməyə. Bu maşın yəni hər variantda xotdanır. Ya Allah, qabağa gedək biraz. Ola buna nə oldu ha? Bu söndü deyə motor öz-özünə gözlə. Ver biraz arxaya. Ver arxaya. Saxla. Döndər burdan. Ya Allah, özün kömək ol bizə. Belə şey olar, sağ tərəfi zadda görüb eləmirəm. Nə var, nə var, üstündə plonka atmışam ki, içərisi isti qalsın, içəriyə su damlasın. Baba, yavaş-yavaş sür getdik də day. Özü də burdan biraz sağ tərəfindən götür. Buradan keçə bilək. Narahat olma bala, narahat olma. Mən burdan özüm sürəcəm. Prosta sən möhkəm yapış ki orada. Olan qalan bir dənə nəvəm var da mənimdə. Bu maşını da axırda mən rəhmətə gedəndə nəsihət eləyəcəm, sənin qalacaq. Narahat olma. Onsuz da sənin məndən başqa heç nəyin yoxdur, heç kimin də yoxdur. Buraları prosta ehtiyatdan sürmək lazımdır. Bu yollar buzlu yollardır. Maşın konkret başını qoyacaq yerə. Bala, yavaş-yavaş gedək. Gedək kəndə görək səhər üçün bir ərzaqdan zaddan alıb gətirə bilirəm. İsti çaydan zaddan tapıb eləyək, içib eləyək. Olsa burdan maşın ilişib eləməsə yaxşıdır. Baba, narahat olma. Məncə qabaqdan keçər yəni bu maşın. O vaxtda sən burdan keçilmişdin. Düzdür. Bura indi bu səfər çox palçıqdır. Görürsən hər tərəf su, palçıq. Ay da ilişmə, ilişmə, ilişmə. Narahat olma bala. Narahat olma. Çıxardacam burdan. Düzdür, görürsən sağ tərəfə döndərəm, maşın buzun içində yanından elə sürüşür qalıb. Ay da maşın ilişdi sənə. Baba maşın qaldı yerində. Nə qaraq biz? Maşın inanmıram burdan tərəfə çıxsın. Bala möhkəm yapış bala. Burdan əsə maşın öz-özünə sürüşüb eləyir. Buna bax saxlaya bilmirəm. Mən maşını söndürmüşəm, maşın öz-özünə sürüşür. Möhkəm yapış. Gözlə görüm, sürə biləcəm buranı.
Yox, bala, maşın ilişdi burada. Mənə deyən vardı bu maşını çıxart çölə. Qoca vaxtımda sən də mənə ağız ad verib eləmirsən. Heç olmasa yalandan denən ki, sağdan soldan baba. Ora girməyəcək, eləməyəcək. İndi mənə fikir versən, mənim de yaşım ötüb, nə gəldi edirəm də, ağlıma nə girir o eləyirəm. Susam, qaldıq burada indi, nə qaracaq abi? Baba, narahat olma, indi düşəcəm, arxadan itələyəcəm, sən də yavaş-yavaş sür. Ha, bala, yavaş-yavaş gəldi bura qədər. Yaxşı itələdin, nə sən bunu? İtələməsəydin, mən burdan çətin burdan çıxa bilərdi biz. Bala, ehtiyatlı ol prosta, palçığın içərisidir, gəl də, ilişib eləyərsən. Otur maşına da, otur maşına. Saxlamışam maşını, otur. Ayda, ayda, ay, nə qədər itələdi mən maşını, da ciyərlərim dağıldı. Maşında ki elə mən ağırır da deyə, çox da belə ağırır da yoxdur. Gəldi tutub palçıq yola. Burdan o tərəfə inanmıram, biz geyib sata bilər kəndə zadda, nəysə. Babam özü bilirdən ağırır. Oturaq, oturaq maşına gedək yavaş-yavaş. Ha, bala, otur, otur yavaş-yavaş getdi. Möhkəm yapış palçıqlı yollardı buralar, ehtiyatlı ol, ağ gədə, maşın sürüşə bilər yenə də. Onsuz da maşını 20-dən, 40-dan möhkəm sürüb eləmirəm. Təkərlər o təkər deyil, yəni zincir taxmamışam, nə bilim, təkərlərin özləri püskün təkərlərdir, görsən, sürüşə-sürüşə gedir. Ay yox, bala, belə şey olara, qaldıq yon ortasında, hava da qaralır, ölüb eləməsi yaxşıdır burada. Gözü görüm, arxaya verə biləcəm. Ay da, belə şey olara, belə şey olara, ver arxaya, ver arxaya. Saxla. Saxlayaq burada bala, bəlkə yoldan keçən ola köməkliyə eləyə bizə, yoxsa ben belə maşını sürə bilməyəcəm. Ayda, baba, mən sən dedim də biz çıxmayaq yola, görsən palçıqlı yoldu, şaxta vırıb, dondurub olsa buraları, maşının başı üçün deyil axı buraları keçə bilsin bu maşın. İndi qalacaq burada, hava da soyuq, donub ölməsi yaxşıdır, evdən də nə qədər uzağa gedmişik, ayaqla geçsək yolda ölüb qalacaq, məcburuq gələ maşının içərisində oturub qalaq. Neyse, mən arxada otururam, bəlkə yoldan keçən olar, köməkliyə eləyər bizə heç olmasa. Narahat olma bala, bura ana yoldu da, yəni buradan çox maşın zat keçir. Düzdür, indi hava soyuq olduğuna görə ola bilsin biraz az maşın keçsin. Amma belə normalda çox keçir buradan. Səbirli ol, birazdan gəlib bizi xilas edəcəklər buralardan. Donu bölməyiz, yəni narahat olma. Deyirəm ki, yaxşı ki bura Niva ilə gəldim. Yoxsa başqa maşınla gəlsəydim, o biri maşını götürsəydim balaca maşını. Mən buralarda batıb qalmışdım. Güldanlar da, bu gülləri də vaxtında aparıb çatdırmalıyam müdürün yanına. Müdür də ki konkret mələ nə gəlir tapşırır da, nə işlər gəlir tapşırır. Bu işi də görsəm layiqincə. Yəqin ki mənim vəzifəmi, maşımız adımı artıracaq konkret. Ehtiyatla sürün buralarda palçıqlı yollardır. Bu qabaqda kimsə saxlayıb. Bu nədir? 01 ilə gəliblər ha bura. A, bura 01 girəndir. Yəqin bunların köməyə də ehtiyacı var. Gözə görüm. Gözə görüm. Salam əleyküm. Nətər söz? Kömək lazımdır. Bu qoca kişi zad, uşaq zad. Bunlar nağarırlar. Söndür görüm maşını, söndür. Salam əleyküm. Nətər söz? Nə var, nə yox? Kömək zad lazımdır. Burada donub eləyirsiz, deyirsiz soyuqdan. Bu maşındakı bu yolun maşını deyil axı. Bununla gəlib girmisiniz buralara qədər. Ayda, Allah sizi yetirdi bizim yanımıza. Valla biz də qalmışıq burada. Nə vaxtdan tərəfənə bilmirik. Donub eləcəyik burada soyuqdan. Maşındakı nə peçi var, nə bir şey var. Bizə köməkli elində nə olar? Bizi qabağa qədər, kəndə qədər çəkə bilərsiniz maşınla. Maşını çəkmək yalan deyərəm, amma oturun maşını aparım da sizi kəndə qədər. Bu maşını çəkib hara qədər apara biləcəyik ki biz? Maşını çəkəcəm, heç olmasa bu maşınla tək keçsəm öz maşınımla. Ehtimal var ki mən buranı çıxarda bilim yani, bu yolu keçə bilim. Bu maşını da qoşsam arxasına darta-darta, ola bilsin ki ikisini də batırdı. Ona görə oturun maşına gedək, bu maşını qoyun burada. Hava biraz açılandan sonra, normal olandan sonra bu maşını götürərsiz burada. Bu palçıqlı yolda bu maşından ikisini darta bilməyəcəm mən. Ay gözə görüm bu kimdə gəldi. Ay, nə danışır bu? Ay bala, ay bala, nə danışsan sən? A, o vaxtı mən bu 01-nə Niva dartırdım. İndi sən Niva ilə 01-i darta bilməyəcəksən. Dünən kömək eləmək istəmirəm, başa düşüm də mən sizi. Buna bax ha, indiki cavanlar konkret əşyədən çəkinirlər, qorxurlar ha, belə şey olar ha. Yox, ey axsaq qal, sən məni başa düşmədin. Nə deyirəm ki, mən bunu çəkərəm çəkməyinə. Amma yarı yolda ehtimal var da biz bataq. Ona görə deyirəm ki, bu maşını qoyun burada, oturun mənim maşınıma, çıxaq gedək yavaş-yavaş. Aparım sizi kəndə, bir isti çaydan, kofedən için özünüzə gəlin. Axşama burada qalsaz hava da soyuqdur. Gecə vaxtı daha da soyuq olacaq hava. Donub eləyərsiz burada uşaq da var. Sən onsuz da yaşın keçib axsaq qal. Bu uşağa ziyan olacaq yani. Gəl otur maşına naz eləmə günə. Otur maşına aparım mən sizi. Ay dedan vay. Gəl də bax uşaq, ey uşaq. Yoxsa mən özüm bu maşınımı heç vaxt atıb getməzdim. Neyse gedim oturum maşına. Gəl, gəl apar bizi. Buyur. Bu maşının içində hər şey var ki, güldan zad. Gözə görüm bir tane yerləşə bilərəm bunun içinə. Axsaq qal, ehtiyatlı ol, ehtiyatlı ol. Güldanlar hamısı bahalıdır, bahalı-bahalı güllərdir. Sən can ehtiyatlı ol. Ay, narahat olma, narahat olma. Özümü soxuşduracam ya burada. Ay dedan vay, nə tez sox deyə özünü ora. Ebi yoxdur, balaca sən də keç otur mənim yanımda. Çox sağ ol əmi, Allah razı olsun. Ay da, maşın da qaldı burada. Gör bu maşın babamdan mənə qalacaq idi. Belə baxıram ki, bu maşın hələ qalacaq yolun ortasında. Neysə, gedin mən də oturum onun yanında. Özü sürəcək deyən ki, yaxşı şoförd idi. Bura qədər gəlibsə, yaxşı şoförd idi bu. Ay, yaxşı ki, bunların qabağına mən çıxdım ya. Başqası çıxsaydı, konkret bunlar batıb eləcəkdi burada. Oturun bunları yavaş-yavaş aparım mən yaxşısı mən.